Çaşıram. Yemek bir rəhmət deyil. Nə gün mamı qədir edir. Bu ortadakı, ortadakı. Rəhmətlik Məcidəmin qəbiri idi. O, o birisi də mən səhv eləmirəmsə. Ya o da ya bu. Bir də Ümmətin yoldaşının qəbiri idi. Üç dənə bunlar. Yoxdur, qəbirlər heç biri yox. Yoxdur. Ora buradan bir dənə mişin evin yanı yaxşı görürsüz. Yox, bir dənə evin. Ora nədir? Bura kimin evidir? Vasifin evidir. Bax bu kimin idi? Onun. Yəni bu. O bilmirəm də kimin idi. Yazılmıyıbdır, kitablar da yox. Hada. Bu başdaşı vermir onu aparıblar. Deyə ha odur, odur, odur. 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 Ha vallahi budur. Budur. Budur, bu da altında nəsə olur. Budur. De bak, kusok yerine bak. Kusok yerde de o kuyruğu oranlandı. Ben onunla tapışam, öyle şeylerle kusok kusok. Gelin, bir gelin. Allah hamısına rahmet eylesin. Amin.